2024-cü ilin Azərbaycanda Yaşıl Dünya namına Həmrəylik ili elan olması çərçivəsində Qaçqınları və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi Məcburi köçkünlərin sosial inkişaf fondu ilə birgə Laçın rayonunun yenidən tikilmiş Zabuq kəndində yerli sakinlərin iştiraki ilə ağacəkma aksiyası təşkil edib. Zabuq kəndində keçirilən aksiya zamanı sakinlərə məxsus həyətyanı sahələrdə, yol kənarlarında və istirahət məkanlarında 7000 ədəd meyvə və dekorativ ağacək Ağacək məktəsində ilk tin 1992-ci ildə Laçın rayonunun Hoçaz yüksəkliyi uğrunda döyüşdə şəhid olmuş Ədalət Məmmədovun oğlu Ziyadxan Məmmədovun həyətində əkilib.